Fevralın 9-una təyin edilən növbədən kənar parlament seçkilərində iştirak etmək üçün müraciət edən siyasi partiyalardan birinin nümayəndəsinin səlahiyyətinə xitam verilib. Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında Milli Məclisə seçkilərdə səlahiyyətli nümayəndəsinin səlahiyyətinə xitam verilməsi ilə bağlı Vəhdət Partiyasının müraciətinə baxıldı və həmin partiyanın səlahiyyətli nümayəndələrdən birinin səlahiyyətinə xitam verilməsi ilə bağlı qərar qəbul edildi. Mərkəzi Seçki Komissiyasının katibi Arifə Muxtarova dedi ki, Vəhdət Partiyasının səlahiyyətli nümayəndələrindən biri Kərimli Fəxrəddin Ziyadxan oğlunun səlahiyyətli nümayəndə statusunun ləğv edilməsi, onun həyat yoldaşı Kərimli Səadət Nazir qızının 87 saylı Axsu İsmayıllı seçki idarəsinin üzvü olması ilə əlaqədardır. Xatırladaq ki, Vəhdət Partiyasının Mərkəzi Seçki Komissiyasında 12 səlahiyyətli nümayəndəsi qeydiyyatdan keçib. Mərkəzi Seçki Komissiyasının son qərarı ilə partiyanın səlahiyyətli nümayəndələrinin sayı 11 nəfər olub. Qeyd edək ki, bundan əvvəl 20 siyasi partiyanın səlahiyyətli nümayəndələri qeydə alınıb. İclasda həmçinin növbədən kənar parlament seçkilərində indiyə qədər qeydə alınan namizədlərin sayı açıqlandı. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahovun sözlərinə görə növbədən kənar parlament seçkilərində iştirak etmək üçün yekun olaraq 2431 namizəd müraciət edib. 1772 nəfər imza vərəqini qaytarıbdır. 2431 nəfər idi, 1772 nəfər. Bu bir gün, bəli, təxminən 630 nəfər, 640-650, yəni 700-dən azdır qaytara bilməyənlər. 1772 nəfər qaytarıb, bunlardan 299 namizəd, demək 19 siyasi partiyanın siyasi əsasında irəli sürülən namizədləridir. 11 nəfər təşəbbüs qrupları tərəfindən irəli sürülən namizədlər, 1462 nəfər isə özü tərəfindən irəli sürülən namizədlərdir. Bu sənəd qaytaranlardan 480 nəfərinin siyasi mənsubiyyəti var, 28 siyasi partiyanın üzvləridir. Bunlardan artıq 1047 nəfər qeydə alınıbdır. 8 nəfərdən artıq olur bu. Dairə. 1047 nəfər. Bu qeydə alınanlardan 193 nəfəri, demək, 16 siyasi partiyanın siyahılar əsasında irəli sürülən namizədləridir. Xatırladaq ki, Prezident İlham Əliyev dekabrın 5-də parlamentin buraxılması və Milli Məclisə növbədən kənar seçkilərin təyin edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Milli Məclisin 5-ci çağırışı buraxılıb, Milli Məclisə növbədən kənar seçkilər 2020-ci il fevralın 9-una təyin edilib.